Ana, sənin zəhmət çəkən əllərinə qurban olum. Lay lay çalan, nəğmə deyən dillərinə qurban olum. Təmiz halal çörəyinin, saf arzunun diləyinin, eşqi ümman ürəyinin sellərinə qurban olum. Kürəyini dağ eylədin, bizi barlı bağ eylədin, qara saçı ağ eylədin tellərinə qurban olum. Bu torpaqdan güc alırsan, illər keçir qocalırsan, zaman zaman ucalırsan illərinə qurban olum, tellərinə qurban olum. Dahilərdən biri deyib, harda xanımlara hörmət yoxdur, mən orada yoxam. Öz əfsanəvi orduları ilə dünyada şöhrət tapan Troy ordusunda birinci xanımlara hörmət, sonra vətənə məhəbbət öyrədi. Bir dəfə Peyğəmbərimizə bir nəfər sual elədi. Ya Peyğəmbər, mən namaz üstü olarkən kim mənim səsləsə, mən onun səsinə səs verə bilərəm. Peyğəmbərimiz düşünmədən dedi, sən namaz üstə olarkən anan səni səsləsə, sən onun səsinə səs verə bilərsən. Bir ana borcunu qaytarmaq üçün, bir ömür yaşamaq az imiş demək. Bir ana borcunu qaytarmaq üçün taleydən beş ömür alasan gərək. Boyum da uzundur boyundan sənin. Bəs niyə sən məndən ucasan ana? Bütün səhərlərin sən ən cavanı bütün gecələrdən bozasan. Ay ana, əlini torpağa çəksən, torpağın qarışı qızıla dönər. Açsan örpəyini quru budağa, ağaq çiçəkləyər, budaq güvərər. Ağaq çiçəkləyər, budaq güvərər. Hökmün işləyirsə mərhəmət eylə, qocaltma anamı, qocaltma dünya. Çəkdiyi zəhmətə borcum var hələ, qocaltma anamı, qocaltma dünya. Ana laylası ya böyüyər bala, laylası bənziyər şəkərə bala. Sən mənim ömrümdən, ömrünə cala, qocaltma anamı, qocaltma dünya. Anasız dünyanın nə mənası var? Qulaqdan getməyən xoş laylası var. Kileyli bəylərin təmənnası var. Qocaltma anamı, qocaltma dünya. Qocaltma anamı, qocaltma dünya. Eşq olsun, əlsələn əllərimiz var olsun. Bəstən anın simasında bütün anaları salamlayıram, bütün anaları alqışlayıram, namus qardaşım. A dostlar, bilməzdim sevinç qəm nədir. Mən gəlib onları dünyada gördüm. Seyrinə dalanı at yedəyində tələsən yolçunu piyada gördüm. Adil olanlarda əhdə sədaqət, nadanda, nakəsdə zər ziba zinət. Gözəl olmayanda odlu məhəbbət misilsiz gözəldə min əda gördüm. Çoxları dost idi yolda yamacda, mürsəl şəfa tapmaz hər qələm qaşda, əbədi dostluğu doğma qardaşda, sonsuz məhəbbəti anada gördüm. Sonsuz məhəbbəti anada gördüm.